Yenə həftənin birinci günü, yenə saatlarımız 20:00-ı göstərir. Bu o deməkdir ki, biz artıq sizi deyib gəldik, verilişi ilə bərabər birgə sizin evlərinizin qonağıyıq. Amma bu gün əziz tamaşaçılar, bilirsiniz ki, 18 sentyabrdır. Yeni dərs ilinə, Azərbaycan qanunlarına görə 15 sentyabrdan start verilir. Amma biz xəyalə yadındasa, biz 1 sentyabrın uşaqlarıyız. Sibelcan demiş, biz lalə dövrünün çocuklarıyız. Həqiqətən belədir. Amma indiki qanunlara görə 15 sentyabrdan başlayır yeni tədris ili. Artıq uşaqlarımızdan da görürsünüz, burada səhnədə çox gözəl ballarımız, şagirdlərimiz əyləşib. Bu mövzudan aydın olur ki, bugünkü mövzumuz məktəblə bağlıdır. Yəni yeni dərs ili ilə bağlıdır. Bu barədə danışacağıq və öz xatirələrimizdən danışacağıq. Gözəl müğənnilərimiz də var burada. Onlar da gözəl çıxışları ilə, çox gözəl çıxışları ilə. Bax, bu balacalarımızın könlünü şad eləmiş olacaq bir növ. Və istəyirəm ki, belə bir söz deyim. Yəni, müəllimlər haqqında deyim. Müəllimlər bilirsən, bizim bugünə qədər əziyyətimizi çəkiblər 11 il. Yəni, bizdən sonra körpələrin əziyyətini çəkirlər. Yəni, bu nəsil bə nəsil davam edir xəyalə. Müəllimlər haqqında bir qısaca bir şeir demək istəyirəm ki, onların da könlünü bu axşam şad eləmiş olaq. Deyir, ey hörmətli müəllim, hər könüldə yerim var. Hər kənddə, hər şəhərdə sənin meyvələrin var. Əkdiyin ağacların gülü çiçəyi solmaz. Dünyada sənin kimi varlı bağban tapılmaz. Bəli, həqiqətən sizin əkdiyiniz meyvələr bugün Azərbaycanın hər bir tərəfinə səpələnib. Onlara misal olaraq xəyal ilə özümü də göstərə bilərəm. Biz də sizin meyvələrinizik. Mən yeri gəlmişkən tamaşaçılara bir şey qeyd edeyim ki, bunu yəni biraz haşiyə çıxacağam. Mən orta məktəbi 2003-cü ildə bitirmişəm. Abdullah Telmanoğlu İsmailov adına Bərdər Önləmiran kənd məktəbini bitirmişəm. Və bütün o kənd məktəbini salamlayıram. Mənim indi hal-hazırda müəllimlərimin bəziləri Allahın rəhmətinə qovuşub, onlara Allahdan rəhmət diləyirəm. Amma bəziləri sağdır. Buradan onlara xüsusi salamı göndərmək istəyirəm. Fizika müəllimim Solmaz müəllimə salamı göndərmək istəyirəm. Kimya müəllimim Xavər müəllimə salamı göndərmək istəyirəm. Riyaziyyat müəllimim Tofiq müəllimə, İngilis dil müəllimim Tahir müəllimə salamı yetirirəm burdan. Hər biri var olsunlar. Əgər bugün bizim ayağımız yer tutursa, biz bugün çox gözəl danışa biliriksə, vətənimizi sevə biliriksə, torpağımızı sevə biliriksə, millətimizi sevə biliriksə, bunun hər birisini siz müəllimlərə borcluyuq. Və sonda bir şey qeyd eləmək istəyirəm, yəni sözümün sonunda bir şey qeyd eləmək istəyirəm. Bəlkə də bu fürsət mənim əlimə bir də düşməyəcək. Dünya TV bu fürsəti mənim üçün yaradıb xəyalə. Çox nadinc bir şagird olmuşam. Ona görə bax, buradan bu fürsətdən istifadə eləyib, mən müəllimlərimi incitmişəmsə, onlardan bir halallıq istəyirəm və onlardan üzr istəyirəm. Çox sağ ol Elçin, çox gözəl qeyd elədin. Mən də öz adımla öz sevimli izləyicilərimizi salamlayıram. Təbii ki, bizim dövrümüzdə belə idi. Biz 1 sentyabrla gedirdik məktəbə, amma indi elə bizim uşaqlarımız artıq 15-dən qədəm qoyublar. Mən də xatirələrimə danışmağa qalsa o qədər xatirələr var ki, inan ki, danışsam, gələ biz bir veriliş boyu burada mən onu danışım. Məktəb mövzusu xəyala elə bir mövzusu ki, bunu 100 yaşında bir insana da sual ver, o yenə məktəbi xatırlayacaq, o xatirələrdən danışacaq. Bəli, üçün xatirələrimiz çox olubdur. Mən də öz müəllimlərimi salamlayıram, müəllimlərim mənim. Çox gözəl müəllimlərim olubdur. Yəni, bilirsən də, mən Tovuzda oxumuşam, Tovuzda məktəb bitirmişəm. Özüm də Tovuzluyam, bunu da bilirsən. Mən də öz müəllimlərimə təşəkkür bildirirəm ki, düzdür, mən çılğın olmamışam. Çox tərbiyəli uşaq olmuşam. Özü də sinifkom olmuşam. Yox, mən də tərbiyəli olmuşam. Sadəcə bir balaca nadinc. Sinifkom olmuşam, mən məktəbdə demək olar ki, mən ikinci şagird olmuşam. Qız, mənim bugündən belə də xatirələrim səninlə bağlıdır. Və sən də yeri gəlmişsən, çox gözəl bir xanımsan. Həqiqətən, mən sənin bir müğənni kimi səsini də bəyənirəm və görünüşünü də bəyənirəm. Çox gözəl. Və beləliklə, gəl vaxtımızı yubatmayaq. Bizim burada iki gözəl müğənnimiz bizi gözləyir. Bizim gözəl sevilən Azərbaycanımızın gözəl müğənnisi. Mən Səyyad Əlizadəni dəvət eləmək istəyirəm. Çox müğənniyə mənim çox hörmətim var, çox sevilir bizim çox gözəl müğənnimiz. Onun bütün mahnıları, təbii ki, birinci mahnısı yadımda qalıbdır. Mən onda artıq, deyim, 14 yaşım var idi, Bəyaz Gecələr. Hər toyda demək olar ki, mən o mahnı oynayırdım, rəqs eləyirdim. Onu da gözəl də ifa eləyirəm. Mən istəyirəm ki, Səyyad Əlizadə gəlsin. Gəlsin. Ali, Ali, Ali. Buyurun, zəhmət olmasa. Bax, bu gözəl elə bir nəvələriniz də bunlar da sizin. Onların bir arasında əyləşin, zəhmət olmasa. Və bizim ikinci gözəl bir müğənnimiz var burada. Mən o müğənnini, müğənnikdən əlavə bir növ o insanla mən həyatda dostam. Həqiqətən xətrin dünyalar qədər çox istəyirəm. Və əminəm ki, düzdür, mən keçən dəfə mövzu müzakirələmişdim ki, şov biznesə dost olmur. Amma sayılı dostlar var ki, bax, bu xanım həqiqətən mənim sayılı dostlarımdan biridir şov biznesdə. Mən bu xanımı çox sevirəm, özünü də çox sevirəm, səsini də çox sevirəm və əminəm ki, o da məni çox sevir. Azərbaycan elə bir toy ola bilməz ki, o xanım o toylarda iştirak eləməsin, o erkənliklərində iştirak eləməsin. Adı da gözəldir, özü də gözəldir, səsi də gözəldir. Beləliklə, gözəl müğənnimiz Mənzura Musayeva gəlsin.
bizə baxan tamaşaçıları salamlayıram. Əcəb yeni dərsilini, müəllimləri, tələbələri təbrik edirəm. Bu ili uğurla başa vursunlar. Təşəkkür edirəm. Tələbələr də əlaçı olsunlar. Amin. İnşallah məzunlar getsinlər, universitetlərə qəbul olsunlar. Amin, amin. Nə deyək, ürəyində nə ki arzular var, hər kəsin yerinə yetsin biz də içində. Təşəkkür edirəm, buyur ələk zəhmət olmasa. Hə, beləliklə, xəyalə. Yoruldum Elçin, o qədər oynadım. Çox oynadın sən. Hələ sən indən belə nə qədər oynayasan qız? İnşallah. Gəl beləliklə, əyləşək. Bax, bu gözəl ballarımızdan, bu gözəl müğənilərimizdən bir həm söhbət olaq. Və bizim yeri gəlmişkən burada çox gözəl klonlarımız olacaq birazdan. Onlar da bizim baba bu şagirdlərimizin, bu gözəl ballarımızın pişvazına gəliblər həqiqətən. Çox gözəl bir, belə deyək də, hazırlıqları var. Onları əyləndirəcəklər. Amma o birazdan olacaq. Səhət müəllim, xoş gəlmisiniz. Mənzura xanım, xoş gəlmisiniz. Bir daha sizi salamlayırıq. İndi həmişə böyüklərlə bir yerdə olursunuz, belə deyək. Amma bugün bax bu körpələrlə bir yerdə olmaq necə bir hissdir sizin üçün? Uşaqlarla necə olarıq? Yəni ki, mikrofonun başı düşmüşdü, yeri götürdü, kömək elədi mənə. Məsələn, taxtı mikrofonun başına, bildi ki, bu burada olmalıdır. Uşaqların yanında necə olarıq? Əlbəttə yaxşı olarıq. Təşəkkür. Bəli, gözəl bir hissdir. Adam bir balaca uşaqlaşır da, Səyyad müəllim, elə deyilmi? Mən təşəkkür edirəm, bütün bizi izləyən tamaşaçıları salamlayıram. Yeni təhsil ili başlayıb bütün uşaqları, tələbələri təbrik edirəm və təhsildə uğurlar arzulayıram. Uşaqlar bizim gələcəyimizdə, uşaqlarla həmişə təbii ki, xoşdur bizə. Bugün biraz fərqli bir verilişdir. Bəli. Təşəkkür edirəm verilişin yaradıcı heyətinə başlayın üçün müəllimsiz olmaqla. Təşəkkür edirəm. Və sizə də uğurlar arzulayıram. Övladlarımızı elə yetişdirməliyik ki, tək ev üçün olmasın. Elimizə, vətənimizə, millətimizə xeyri dəysin. Həqiqətən dövlət siyasətinə nəzər salırsaq, dövlətimiz hər bir şəraiti yaradıb. Şagirdlərin təhsil almaq üçün yeni-yeni məktəblər yəni inşa edilib. Qabaq yanında şurada indi mən Sovetin o qədər dönəmin görməsəm də amma xatırlayıram məktəblər çox uçuq sökük vəziyyətdə idi. Dövlətimiz hər bir iş görüb, yəni bu məktəblərin yeni ləvazimatlar, yeni kompüterlər hər şeyinə təşkil olunub. Qalıb indi övladların öz boyundakı, şagirdlərin öz boyundakı oxumaq. Mənim atamın gözəl bir sözü var həmişə xəyalə. Deyir ki, mənə həmişə deyirdi ki, oğul, oxumaq üçün oturmağı bacarmaq lazımdır. Bəli, bəli. Uşaq oturmağı bacarmalıdır ki, oxuya bilsin. Bəli, düzdür. Amma mən bunu arzulayıram. Amma bugün istəyirik ki, çox danışığa yer verməyək. Çünki bunları şənləndirməyə gəlmişik. Bura əlbəttə ki, bütün şagirdləri sığdıra bilməzdik. Təbii ki. Səhnəmiz çox balacadır. Ona görə gücümüz çatan 5-6, yəni belə deyək, birinci sinifə qədəm qoyan şagirdləri bura topladıq. Ki, onları əyləndirək ən azından, onların könlünü alaq ən azından. Səhət müəllim, biz istəyirik ki, heç bu ortalığı soyutmadan, aranı soyutmadan, bax bu uşaqlar üçün, bu gözəl ballarım üçün sizdən də gözəl bir ifa alaq. Mən düşünürəm ki, biz bilirsiniz ki, Mənzurə xanımla bizim böyük mahnılarımız olub və indi də sevilir indiyə qədər. 2001-ci il, artıq 16-17 il bundan əvvəl lentə alınıb. Elə o mahnılardan zifa eləyək. Ha, bax, bu ballarımız da bir rəqs eləsin. Hələ birazdan sonra bizim tort kəsimimiz olacaq, birazdan sonra klonlarımız olacaq. Saçlarını daramağa qoyarsan mı? Araylasam bülbül kimi sən çiğnimə qonarsan mı? Hər küləkdə hünər olmaz bu saçları daramağa. Mən o bülbülən deyirəm uçub qonam hər bu yaşı tək axaydım mən sənin o gül yanağından dağ döşündə bulaq olub öpəydim bal dodağına. Dolanım, dolanım başına dolanım. Dolanır başına dolanım, dolanır başına
dolanım başına dolanım. Dolanır başıma dolanır. Dolanım başına dolanım. Oy dolanım başına dolanım. Dolanım başına dolanım. Ay güzel üzme beni, bilirim ki yoktu yarın. Kaçıraram inan seni, bil ki bir kız bir oğlanım. Aldanmaram şirin dile, diline laf balgatasan. Yüreğimi vermem sana, belki beni bakma bu saadeti, bu sevgiden dönmem inan. Kıyma çekim bu hesreti, sen bektime yazılmışsan. Koy bir nemen gelsin bize, belki benim kismetim sen. Eğer gelin kötsem size, dolanırım başına. Başına dolanım, dolanım başına dolanım. Dolanır başıma dolanım, dolanır başıma dolanım. Oy dolanım başına dolanım. Dolanır başıma dolanım, dolanım başına dolanım. Oy dolanım başına dolanım. Teşekkür ederim. Size bir söz deyim mi ikinize de? Siz gerek bugüne kadar hayal edin. Vallahi beni ilaç attı. Siz gerek bütün mahallelerinizi duyet okuyaydınız. Çok süper. Çok mükemmeliydi. Bizim yani 2001. Yılda Dolanın Başına bizim böyle albüm çıkıp 10 mahnı orada yer alır. Maşallah. Yani. Ama birini de dinleyeceği o mahnılardan birini birazdan sonra. Birinde, buyurun eyleşin zahmet olmasa. Bu güzel balalarımız bura bugün eli boş gelmeyipler. Tabii ki. Onların da bize müjdesi var. Nedir o müjde kız? Tabii ki uşaqlarımız eli boş gelmeyipler. Onlar da herisi yankin öz şehirlerini təqdim edirlər. İnşallah biz de qulağa asaq görə kim hansı şehirleri təqdim edir. Gel görə nəyi bacarırlar. Buyur zəhmət olmasa keç əyləş. Olar mən deyim bunlara. Buyurun, buyurun. Əlbəttə. Bax mənim yanımda bir qəşəng kız əyləşib. Adın nədir sənin? Xanım. Familiyan nədir? Mirzeyeva. Nə bilirsən, nə şeir bilirsən? İki dənə şeir deyəcəm. Ay maşallah, şeir bilirsən ki, ikisini demək lazım, de. Anam istən gələcək. Aha. Bəzəymişəm otağı, hər yan gözəl tərtəmiz. Stol üstə salınıb, yara aşıqlı süfrəmiz. Ağ cürdanın içinə, çiçək düzüm rəng bərəng. Anam istən gələcək. Anam yorulmuş indi, işləyibdir səhərdən. Qoy dincini alsın o, böyük qızam axı mən. Hazır görəcək süfrəni, sevinəcək, güləcək. Anam işdən gələcək. Yollar işıqlı olsun, gün əşələ batməsən. Anam işdən gələcək. Əl çalaq, əl çalaq balacaya. Əhsən, gəşək. Alqışlar. Sənin adın nədir? Qarar. Kamilan. Aliyev. Ay maşallah, hansı şehri bilirsən? Bilirəm. Колокольник изменит. Раз, новый год скорее прийти. Я вот сказал, есть очень весело у нас. Или короткий. Или бу? Maşallah, alkışlar gelsin. Ha, önce de söz vermiştik ki burada bizim başka bir müjdelerimiz de olacak. Kimler olacak? Uşaqlarımız, klonlarımız. Bəli, bizim uşaqları əyləndirmək üçün xəyala. Burada klonlarımız var. Uşaqlar söz vermişdik. Bayram qardaşımızla Kənan qardaşımız buradadır. Amma onları siz üzün görmək sizə nəsib olmayacaq.
Təbii ki. Bütün erkənliklərində çox gözəl yumor hissləri yaradılar insanların ürəyində. İnsanları sevindirirlər, ən çox da körpələri. Bütün əyləncəli, belə deyək də, əyləncə məkanlarında, xına yaxtılarda, nə bilim, belə deyək, toy məclislərində, kiçik toy məclislərində. Bax, bəli, siz bu bayram qardaşımızdan, Kənan qardaşımız, siz həqiqətən çox gözəl klonlardır. Və çox gözəl rəqs qrupları da var bunlar. Bayram qardaşımızın nömrəsi ekranın altısında görsəniz, tamaşaçılar. Bax, bu gözəl indi klonlarımızı birazdan siz də görəcəksiniz. Onları öz xeyir işlərinizdə görmək istəyirsə, müraciət edin. Gəlsinlər beləliklə bizim gözəl klonlarımız Bayram və Kənan qardaşımız. Gəlsinlər. Belli
Gel nəminin yanına, gel nəminin yanına. Çekin, gelin yanıma görür. Gelin görək, gelin görək. Uşaqlar, birinci növbədə sizlə tanış olaq. Adın nədir? Xanım. Gel görüm. Ay maşallah, xanım xanım. Məsələn adın nədir? Sunay. Sunay. Maşallah, məsələn. Kim? Nurlan. Nurlan. Məsələn. Ceyhun. Ceyhun. Məsələn. Aras. Ay kulona, mənim də səndən bir xahişim var. Kameramıza baxaq görək başımıza nə gəlir. Həmən kameraya düşməsəm də olar. Aha. Yaxşı uşaqlar, bəsləyin görüm siz bizi tanıyırsınız? Yox. Tanımırsınız? Görürüm. Harada görmüşsən, de görüm kiməm. Ha, senin ad günündə mən gəlmişdim. Aa, mən də yanıma gəldi. Necəsən, de görüm. Yaxşı, Allah. Siz tanımadınız biz kimi? Yox. Kron yox, bizim adımız var. Onun adı Zuzuşkadır. Mənim də adım Antoşkadır. Bizim Ayş, mən sizin adınıza gülmədim, amma siz benim adıma gülürsünüz. Aha uşaqlar, mən sizi bugünkü Bilik Bayramına görə ürəkdən təbrik edirəm. Sağ olun. Sağ olun. Həmişə ağıllı olasınız, bilikli olasınız. Məktəbdə dərslərinizi əla qiymətlərlə oxuyasınız və müəllimlərin sözünə baxasınız. Söz verirsiniz? Bəli. Ay maşallah, eləsə mənim sizə hədiyələrim olacaq. Əgər söz verirsinizsə yaxşı oxumağı, mənim sizə hədiyələrim olacaq. Söz veririk. Nə hədiyə? Buna baxın, rüşvət xor deyə deyir, nə hədiyə? Sırası deyir, hədiyə. Hədiyəni verəcəm də axırda. Yaxşı oxusan, 5 alsan. Yaxşı uşaqlar, deyin görüm, siz saymağı bilirsiniz? Bəli, bəli. Eləsə deyin görüm, bu nədir? Bir. Bəs necə oxuyursunuz siz? Bu bir deyil, bu barmaqdır. Aha, bəs bu neçədir? İki. Barmaq. Yox, bu barmaq deyil, deyirəm neçədir? İki. İki, bəs bu? İki. Ha, bu altıdır. Bu birdir, kök bir. Kök, kök bir. Bəs bu neçədir? Əla. Əla. Mən bilirəm ki, sən yaxşı oxuyursan. Ay, maşallah. Mən səni təbrik edirəm. Həmişə belə suallara düzgün cavab verəsən və məktəbdə də yaxşı oxuyasan. Həm də evdə valideynlərin sözünə baxasan. Aha, biz sizi təbrik elədik bilik günü münasibətilə. Elə isə sizlə bir gözəl rəqs eləməyə hazırsınız uşaqlar? Hazırız. Hazırsınız. Onda gəlsin. Musiqimiz uşaqlarla birlikdə eyni zamanda hamımız eyni hərəkətlərlə bir musiqi. Müzik
Zuzuşka hediyelerini getir balaların, gül balaların hediyelerini. Axı bunlar məktəbdə yaxşı oxuyurlar. Birim ver mənə görə mən də düzəldə bilirəm. Mən də cək. Bir dənəsi, bir dənəsini düzəldim də. Çox xahiş edirəm. Bir dənəsini Mənzurə xanım üçün mən düzəltməyə çalışacağam. Mən düzəldərəm. Yəni Bunu şəxsən pis və ya yaxşı çıxsa da Mənzurə xanım üçün Mənzurə xanım, bu nə alımsa mən bilmirəm, amma bunu məndən qəbul elə. Xəyalə xanıma. Olmadı. Siz mənim heç bir sözümü, arzumu bu gün yerinə yetirmirsiniz. Yetirim də sənin arzunu yerinə. Ondan yetirim. Niyə axı? Yetirim də. Bizim balacamıza sənin adına bir dədə ürək. Bəli, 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 bəli. Alqışlar. Sağ ol deyin klon əmlərə. Çox gözəl əyləndirdiniz bizim, yəni körpələrimizi, şagirdlərimizi həqiqətən. Çox sağ olun. Minnətdaram sizə. Sizlə yenə bax belə gözəl günlərdə görüşək. Bu arzu ilə sizinlə ayrılıram. Mən bir daha bilik günü münasibəti ilə bizim bu körpə balalarımızı ya Azərbaycan Respublikasında yaşayan bütün məktəbli balalarımızı ürəkdən təbrik edirəm. Can sağlığı, dərslərində müvəffəqiyyətlər arzulayıram. Və sizlə də sağollaşıram gələn görüşlərə dək. Siz deyib gəldik verilişə. Aylar öncə efirə çıxdı. Aylar öncə efirə çıxdı. Və efirə çıxdığı ilk gündən bəri bizim dəyişməz bir sponsorumuz oldu. O sponsor da bizim Sultan İnşaat MMC-dir. Rəhbəri dəfələrcə burada olub, Samir bəy bizlə öz fikirlərini bölüşüb, haqqında məlumat verib. Gözəl balası buradadır və tamaşaçılara yeri gəlmişkən bir məlumat verim, sənin də balan bunların içindədir. Qoy tanınmasınlar. Çox təəssüf edirəm ki, mənim övladım bugün burada iştirak eləmir. Çünki bildiyiniz kimi, əziz tamaşaçılar, çox üzr istəyirəm. Mənim qız övladım dünyaya gəldiyinə görə biraz başım qarışıqdır. Böyük oğlum yoxsa bura dəvət eləyərdim, məktəbli idi. Amma buradan onu çox salamlayıram və o bilsin ki, mən onu çox istəyirəm. Və yeri gəlmişkən, Sultan haqqında məlumat verək və Sultan İnşaatın da özünün bir kiçicik bir hədiyəsi var. Sultan İnşaat MMC haqqında, əziz tamaşaçılar, mən kifayət qədər bugünə qədər sizə məlumat vermişəm. Təmir, tikinti, dizayn sahəsində Sultan İnşaat həqiqətən liderdir. Bugünə qədər gördükləri işlər Bakı şəhərində, Bakıdan kənarda, yəni regionlarımızda gördüyü işlər göz qabağındadır. Mən Sultan İnşaat haqqında həmişə danışanda bir balaca tərəddüdlə danışırdım. Çünki gözümlə görməmişdim işlərin. Sonra Sultan İnşaatın rəhbəri məni mənzillərlə tanış elədi. Gördükləri işlər barədə məni tanış elədi. Həqiqətən çox füsunkar, çox gözəl işlər görüblər bugünə qədər. Mən həmişə sizə qeyd eləmişəm və bunu lori dillə qeyd eləmişəm, əziz tamaşaçılar. Evlərinizi, bağlarınızı, villalarınızı, obyektlərinizi, iaşə obyektlərinizi Sultan İnşaata həvalə eləyin. Boş torpağınızı Sultan İnşaata həvalə eləyin. Çəkilin, gedin, rayona gedin, başqa bir mənzilə köçün və ya məsələn bir qohum əqrabanız gəl yığışın, belə deyək. İki aydan sonra gələcəksiniz, inanın orada elə bir mənzillə qarşılaşacaqsınız ki, heç tanımayasınız ki, bura bizim ərazidir. Sultan İnşaat çox gözəl işlər görür, çox böyük bir komandası var, dizayn komandası var, təmir komandası var, tikinti komandası var və dizaynda ən başda olaraq baş dizaynerləri var. Çox dəmədəzgah bir insandır. Dizaynı çox mükəmməl bir bilən insandır. Murtuz qardaşımızdır. Murtuzu da buradan salamlayırıq. İnşallah gələcək efirlərimizdə siz də onu görəcəksiniz. Və beləliklə, Sultan İnşaat bugün heç vaxt bizi tək qoymadığı kimi, bugün də bizi tək qoymadı. Nədir bizə hədiyəsi, xəyalə? Bizə yox, birdən elə bilərsən bizədir. Balaca şagirdlərimizə. Bizim şagirdlərimizə tort hədiyələri var onların. Bəli, bəli. Mən də öz adımdan təşəkkür edirəm, çox sağ ol deyirəm ki, bizim uşaqlarımızı unutmadılar, yaddan çıxarmadılar, sevindirdilər.
Və istəyirsənsə, əgər sən mənə icazə verirsənsə, mən prodüserimizə deyim, o tortu gətirsin və biz o tortu bax bu gözəl şagirdlərimizlə birgə kəsək. Buyursunlar, nə deyirsən? Buyursunlar. Gəlsin, beləllə bizim prodüserimiz Naib gəlsin. Gəlsin. Gəl Naib, gəl. Sultan İnşaatın hədiyyəsini gətir, xoş gəlmisən. Həmişə sən gələsən və qeyd edelim ki, əziz tamaşaçılar, siz Naibi də xatırlayırsınız. Naib aylar öncə bizdə müxbir kimi çalışıb və davam eləyəcək bundan sonra da inşallah. Çox gözəl qardaşımızdır, dostumuzdur. Bu gün də əziyyət çəkdi, Sultan İnşaatın təqdim elədiyi tortu Naib səhnəyə gətirib. Amma Naib, bunun belə deyək, bıçağı, çəngəli, boş qabı, aha, bıçağı da buradadır. Bəs bunun boş qabı da hə, kəsək burada, sonra gətirərik. Bu xanıma aid bir işdir. Tort kəsmək, tort bişirmək. Ona görə mən bacarmayacağam. Mən bir balaca belə şeylərdə yəni yoxam. Ona görə bax bu bıçağı da sənə həvalə eləyirəm. Bax bu gözəl ballarımız da yığ ətrafına. Bunlara bax bu tortu kəs. İcazə versin uşaqlar oturum. Mən istəyirəm ki bu məqamda Sultan İnşaatın rəhbəri də buradadır. Samir bəy də mən dəvət eləmək istəyirəm. Samir bəy zəhmət olmasa gəlin. Bax bu aldığınız torta yeyə durun. Sahib çıxın, kömək eləyin. Görürsünüz əziz tamaşaçılar, balasının adını deməmişdim, yenə getdi balasının yanında oturdu. Artıq siz bildiniz ki, o gözəl Günay balamız onun balasıdır. Xəyala xanım haqqında da istəyirəm, bax elə bu məqamda məlumat verim. Xəyala xanım aparıcısından əlavə çox gözəl müğənnidir əziz tamaşaçılar. Həqiqətən çox gözəl müğənnidir. Bugün imkanımız olmadı səsini eşitməyə, amma gələn efirlərdən mütləq siz onun yenə gözəl ifalarını eşitəcəksiniz. Gələn İndi zəhmət olmasa, prodüserimizə təqdim elə, qoy onu bir boş qafara düzsünlər, ballarımı da datsınlar. Xəyalə, çox sağ ol, tortumuzu belə gözəl doğradın, həqiqətən, çox gözəl qablara düzmüsən. İndi bu balaca ballarımızın hərəsinin ağzına bir dadım qoy yisinlər, bəs onlara biz şirinlik verməliyik də. Biz birinci mən də sənə kömək eləyə bilərəm. Balaca qızımızdan. Mən də sənə kömək eləyə bilərəm. Çünki bizim balaca qızımız laf çıxırdı. Görə Sevinç xanıma təşəkkür edirəm. Mənim vizajistim Sevinç xanım, gözəllik buta salonu. Orada mənim əziyyətimi çəkən qızlarımız var. Onlara təşəkkür edirəm. Çox sağ olsun deyirəm ki, mənim saç düzümümü yəni ki, mən yəni çox ürəyimcə oldu həqiqətən də mənim saç düzümüm. O geyimi düzdür özü qardrobumdan geyinmişəm bu dəfə. Amma ki saç düzümümü çox bəyəndim. Ona görə mən çox sağ ol deyirəm Sevinç xanım sizə. Əllərinizə sağlıq. Beləliklə əziz tamaşaçılar, bu verilişimizin də sonuna gəldik, çatdıq. İnanın, amma bu veriliş o qədər əyləncəli oldu ki, heç bizim danışmağa vaxtımız qalmadı o qədər. Heç müğənnilərimizə də imkan vermədi o qədər danışsınlar, ancaq istədik ki, gözəl mahnılarını ifayləsinlər. Çünki bugün elə bir həssas mövzuya toxunmuşduq ki, məktəblə bağlı, yeni tədrisli ilə bağlı bir mövzuya toxunmuşduq. Mən şagirdlərimizə nə arzulaya bilərəm? Birinci müəllimlərə arzumdur. Gördün mü, bir saat şagirdlərlə bir yordu olduq. Bizi həddindən artıq yordular əziz tamaşaçılar, onu da düzünü sizə qeyd edeyim. Mən müəllimlərimizə, müəllimələrimizə çox böyük səbir diləyirəm. Allah onlara çoxlu səbir versin. Çünki körpələrlə, balacalarla işləmək çox çətindir. Və sağollaşmamışdan öncə bunları demək istəyirəm. Müəllim sənəti elə bir sənətdir ki, elə bir peşədir ki, çox şərəfli bir peşədir. Həqiqətən şərəfli bir peşədir. O ada hər kəs layiq olmur. O ada hər kəs, yəni belə deyək, yetərincə qoruya bilmir. Mən müəllimlərimizin qarşısında burada baş əyirəm, sonda, yəni müəllimlərimizin qarşısında baş əyirəm, onlara demək istəyirəm ki, var olun, Allah sizlərdən razı olsun, bizi yetişdirdiniz, bizi ortalığa çıxartdınız, həqiqətən deyək, bizi bir vətənpərvər bir insan kimi yetişdirdiniz. Ona görə sizin hər birinizə minnətdaram, şagirdlərə də yeni tədris ilində uğurlar arzuluyuruq. Arzum budur ki, bax bu il məktəbə qədəm basan övladlarımızın hər birisi 11 ildən sonra ali məktəblərə qəbul olsunlar. Bax biz onların ali məktəbə qəbul olmaqlarını qeyd eləyək, bax belə gözəl verilişlərdə onları dəvət eləyək. İndi hal-hazırda 700 baldır səhvələmirəmsə, ən maksimal bal. Hər birinə, indi 11 ildən sonra nə olacaq bilmirəm, amma bugün hər birinə 700 bal yığmağı arz eləyirəm, 700 bal toplamağı arz eləyirəm və Azərbaycanın böyük universitetlərini arz eləyirəm.
Mən də öz adımdan gözəl izləyicilərimizə, gözəl tamaşaçılarımıza çatdırmaq istəyirəm ki, çox sağ olsunlar. Belə gözəl evladlar böyüdüblər. Arzu edirəm ki, evladlarımız böyüsün, ali məktəblərə qəbul olsun. Həmişə tərbiyəli, həmişə atalı, analı böyüsünlər. Çox təəssüf olsun ki, mən orta məktəbdə səndən bir yerdə oxumamışam. Kaş səndən parta yoldaşı olaydım və yeri gəlmişkən. Gəl buradan biz bir sonda sinif yoldaşlarımıza da salam göndərək. Olar mı? Olar. Sən də öz sinif yoldaşlarına salamını göndər. Mən də öz sinif yoldaşlarıma salamımı göndərirəm. Var olsunlar. Düzdür. Belə deyək, 13 ildir, 14 ildir görüşə bilmirəm onlarla, amma onlar bilsinlər ki, mənim üçün çox əziz insanlardır. Mən də öz sinif yoldaşlarımı salamlayıram. Düzdür, onların bir çoxu Rusiyadadır, vətənimizdən uzaqdadırlar. Onlara öz salamımı göndərirəm. Bir çoxu Tovuzda, bilirsən də mən Tovuzluyam. Məktəbi də orada bitirmişəm. Amma ki, hamısından ayrı düşmüşəm. Amma buradan hamısını salamlayıram. Yəqin ki, məni izləyirlər, baxırlar. Ən əsas da bizim bu verilişimiz, Elçin, bu Dünya TV verilişi Rusiyada çox izlənir. Yəni, hə, Rusiyada. Bizim, yəni ki, millətimiz orada çox, ən çox izlədikləri bu kanaldır. Yəqin ki, məni görürlər, tanıyanlar baxır, izləyir. Mənə çox zənglər də gəldi bizim birinci verilişimizdə hətta. Mən də öz salamlarımı deyirəm, çatdırıram onlara salamlarımı. Bax, mənə A hərfini öyrədən, mənə ana sözünü öyrədən həmin mürəssəm müəllimədir. Mən mürəssəm müəlliməyə buradan üzümü tutub demək istəyirəm ki, çox sağ ol. Mən istəyirəm ki, Səyyad müəllimi dəvət edeyim, Mənsura xanımı dəvət edeyim, öz gözəl musiqilərindən. Öz gözəl duetlərinlə, mahnılarını ifa eləsinlər, biz də oynayaq. Biz də feyziyyəb olaq. Bu balaca balalarımız da feyziyyəb olsun. Beləliklə, Səyyad müəllim, Mənzura xanım, gəlin. Bax, bu səhnə yenə sizindir sonda. Biri birinlə qızsa kəyalı güllər, qızsa kəyalı güllər.
Ərəb düşübdür mənim saçlarıma dən, mənim saçlarıma dən. Dil məhəbbəti niyə unuda bilməm, niyə unuda bilməm. Ya Rəbbim qaytar o günləri geriyə, o günləri geriyə. İlk məhəbbəti mənə çox gördün niyə, mənə çox gördün niyə. O ilk məhəbbəti ki söhbətim, o ilk məhəbbətim, ilk söhbətim. Uçuyub getdi hasyana, saldı bizi bu hicrana. Uçuyub getdi hasyana, qoydun məni yana yana. Biri birinlər üstək həyalı. Şirin melal güller, şirin melal.